Salam değerli izleyiciler, herkese hoş gördük. Bugün istihana hakkında ve təsəvvüfat hakkında danışacağım biraz, kısa da olsa. Başlamamışdan qabaq, hamıdan xahiş edirik ki, kanalımızda reyting düşüb, YouTube krizisine göre. Sizden xahişimiz elə bir çətin bir şey değil, kanalımıza abunə olursunuz ve bir dənə like düyməsinə basırsınız ki, kanalımızın ilerleyişi devam edersin. Deməli, hansı ki biz sevdiğimiz o kəpənək var, arkasında qaçırıq, sevirik ki, yay geldi, kəpənək uçur. Həmin o kəpənəklər bəzən bizə zərər verirlər, əkinə zərər verirlər. İstər istixana olsun, istər açıq şəraitdə olsun, həmin kəpənəklər öz bağlarını böyütmək üçün belə yarpaqların üstündə süfrə qururlar, yəni yumurtalarını qoyurlar. Həmin yumurtadan çıxan balalar girirlər bu yarpağın ara təbəqəsinə və başlayır bu yarpağı, bilmem, yaxından göstərə bilirəm, yarpağı tamamilə bu yaşıl hissəsini yiyir. Belə olanda nə baş verir? Artıq necə ki bütün bitkilər yarpaqdan nəfəs alır, bu proses dayanır və məhsul gətirməyi azalır. Hətta bəzən olur ki, bu yarpaqdan çıxan qurt artıq böyüyür. Bu bir neçə bunun növləri var. Xəritə qurdu deyirlər, sonra ağ qurt deyirlər. Yəni ki, bunlar da fərqli-fərqli kəpənəklərdən əmələ gəlir. Biri var Amerika kəpənəyi, belə böyük olur, yəqin görmüş olarsınız, onun qurdu böyük olur, yaşıl qurt qoyuru. Var bizim hansı ki, o dede baba uçan ağ kəpənək. Həmin ağ kəpənəyin qurdu isə xəritə qurdu sayılır. Yəni çox nazik olur. Yəni belə yarpağın arasında belə gedir gəlir, xəritə formasında belə bir şey yaradır burada. Bunun qarşısını almaq üçün bugün mən sizə göstərəcəm nə dərmanlardan istifadə etmək lazımdır və nə etmək lazımdır. Və bu olmasın deyə öncədən nə etməliyik ki, yəni bu kəpənək gəlib yumurtasını burada qoymaz. Birinci növbədə belə yarpaqları əgər aşkarlasanız, dərhal bunu oradan qopardın. Bacardıqca, yəni yarpağı çox yolmaq olmaz, çünki pomidor dəyir onda, yəni qopardandan sonra pomidor balaca vaxtından başlayır qızarmağa. Yarpağı qopardırıq və bunu kənarlaşdırırıq tamamilə və yaxud yandırırıq bunu. Bir də nəyi qeyd edeyim, biz görürsünüz bu istixananın üstünü o günləri ötən videolarımızın birində palçıqladıq. Buna görə də ki, gün şüası birbaşa istixanaya düşüb, belə deyib, içəridə istiliyi çox yaratmasın. Çünki biz istiliyi termometr vasitəsilə tənzimləməliyik. Yəni 35-40 dərəcədən yuxarı qalxmamalı maksimum istilik. Əgər qalxarsa da pomidorlar artıq başlayacaq ət olmağa, yəni ət formasında yumşalacaq və dadsız bir məhsul verəcək. Deməli, zəhərli maddə hazırlamaq üçün belə bir dərmanlar var, adı familiyası da yoxdur. Bunu sadəcə olaraq təsərrüfat mağazalarından soruşursunuz, deyirsiniz mənə bu zərər vericilərə qarşı dərman verin, onlar sizə özləri hazırlayıb verirlər. Və yaxud həmin yarpağı aparırsınız, göstərirsiniz həmin o təsərrüfat mağazasında ki, yəni belə bir xəstəlik var, ona qarşı dərman özləri verirlər. Dərman töküb salafanın içində, mən tutulayacağım bunu bura. Dərman buna hopsun içində. Bu isə kleydir. Bunun adı kley yedir. Bu dərman kley ona görədir ki, vurduğunuz o, hansı ki dərman yarpağa yapışsın, qalsın ki, tez bir zamanda yəni itməsin oradan. Təxminən. Bunun adını bilmirəm mən. Bir qapaqdan bundan tökürük. Biraz artıq eləmək olar. Qorxusu yoxdur. Onsuz da indiki dərmanların biraz dozasız verəkdir. Bu dərman hamısı 10 litr suya qatılır bu formada. Dərmanı qabı su ilə doldurduqdan sonra biraz belə qarışdırırıq ki, yaxşı olsun.
Ve eğer istixanada yetişmiş məhsul varsa da dərhal biraz qaba yığırıq. Çünkü 2 gün ərzində dərman vurandan sonra oradan meyve qopartmaq düzgün deyil. Mən indi biraz 2 günlük oradan pomidor yığacağım ve sonra dərmanlayacağım. Baş qarışan kimi toyuq görsün neyini pomidoru. Gelib istixanaya. Biraz tövbe yiyip bəzilərini. Baxın belə. Allah herkesin əziyyətini yerdə qoymasın. Məhsulunu özünə qismət eləsin. Lazım qədər pomidor yığandan sonra bütün istixaniyə göz gəzdiririk. Hansı ki, bak belə kəndirə dolanası hissələr varsa doluyuruq. Ve sonra bir çiçek burada, bir çiçek buradasa da iki tane yarpağı saxlayırıq burada. Eğer üç tane ise birini kopardırıq. Artık yarpaqlar da iyi olduq. İndi dermanlamaq olar. Artık ikinci istixananın pomidorunu yığdım. Bakın, maşallah olsun. Qəşəng belə bu formada sortdu. Otanı pişirse, çok yandırsan öldü. Geçek mi? Geçek de. Git dolma pişir, ye.
Başka bir şey. Su doldur, gətdə su yox, su doldur. Salam dostlar, hoş gördük hər birinizi. Bugün özümə məxsus bir sadəçi yemək hazırlayıram. İnşallah ki, xoşunuza gələr. Bazılarını öldürüp yine bazılarını. Thank you.
Gel sen. Gel. Karpuzdan şey içine pişmişim. Dönüp hadi. Bellissimo. Şöyle verin de.